Azərbaycan ordusunun 44 günlük müzəffər savaşından və Xocalı soyqırımının 29-cu il dönümünün tamamından sonra da təəssüf ki, Xocalı hava limanında hələ də müstəqil Azərbaycan Respublikasının yox, sülhməramlı Rusiya və işğalçı Ermənistanın bayrağı, üstəlik Qarabağdakı separatçı terrorçu rejimin əski parçası dalğalanır. Moderator Az xəbər verir ki, bunu əks etdirən görüntülər erməni nəşrlərindən birində işğal illərində Xocalı hava limanının Rusiya, Almanya, Çexiya şirkətləri tərəfindən yarələrin uçuş və enişini izləmək üçün müasir avadanlıqlarla təchiz olunmasından bəhs edən yazda dərc olunub. Fotoşəkildən bəlli olur ki, Xocalı aeroportunun əvvəllər, yəni 1992-2020-ci illərdə qondarma separatçı rejimin bayrağı asılan ən uca nöqtəsində Rusiyanın bayrağı, yerdə, binanın sol tərəfində isə təcavüzkar Ermənistanın, sülhpərvər Rusiyanın bayraqları və separatçı rejimin əski parçası asılıb. İnzibati hüquqi cəhətdən Xocalı rayonuna aid bəhs edilən aeroportun tikildiyi torpaq Azərbaycan Azərbaycanın beynəlxalq hüquqla təsbit olunan rəsmi ərazisi olsa da, faktiki olaraq oraya birbaşa hərbi siyasi və inzibati nəzarət imkanımız hələ ki yoxdur. Lakin bu o demək deyil ki, Azərbaycan Respublikası ərazisinə rəsmən sülhməramlı missiyası ilə gəlmiş bir dövlət işğalçı kimi Xocalı aeroportu üzərində öz bayrağını ucaltmalı, üstəlik burada həmin ərazinin 30 ilə yaxın işğalını həyata keçirmiş qəsbkar ölkənin və separatçı qurumun əski parçalarının yer almasına şərait yaratmalıdır. Necə olur Azərbaycan ordusu Laçın dəhlizindən keçəndə öz dövlət bayrağını endirməlidir. Amma Xocalı rayonu ərazisində Rusiya və Ermənistan bayraqları qaldırılmalıdır. Əgər Rusiya yaxın gələcəkdə Ermənistan və separatçı xunta ilə birgə bu hava limanından yararlanmaq istəyirsə, bu baş tuta bilməz. Çünki həmin aeroporta hüquqi nəzarət beynəlxalq normalara əsasən Azərbaycana məxsusdur. Odur ki, ora həyata keçiriləcək uçuşlar məhz Azərbaycan qanunvericiliyi ilə tənzimlənməlidir və bu aeroportda Azərbaycanın gömrük və sərhəd postları yaradılmadan istismarı qəbul edilməlidir. Azərbaycan rəsmi şəkildə bu uçuşlara icazə verməsə, həmin aeroportun istifadəsi qanuni sayılmayacaq. Bir daha xatırladırıq ki, bəhs edilən obyekt inzibati hüquqi cəhətdən Xocalı rayonuna aid olduğundan danışıq və yazılarımızda onu Xankəndi yox, məhz Xocalı hava limanı adlandırmalıyıq.